Son günlər Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması haqda fikirlər müzakirə olunan ərəfədə Ermənistan mətbuatına nəzər saldıqda qeyri-ixtiyari fikirləşməli olursan, Qozbeli qəbir düzəldər. Beləliklə, Armenia Report-un yazarı Samvel Hovhannisyanın bütün faktları təhrif edən Rus yubkası bizi gizlətsə də xilas edə bilmir başlıqlı yazısındakı bir növ sayıqlamalar diqqət çəkir. Ermənistan prezidenti Armen Sarkisyan dəqiq elmlər üzrə ixtisaslaşmış alimdir. Demək ki, o saymağı yaxşı bilir. Riyaziyyatçı prezidentimiz hesablayıb ki, bu gün Rusiyada Ermənistanın özündə olduğu qədər erməni var. Ancaq onlar Türkiyədə daha çox idi deyə Armen Sarkisyan əlavə edib. Armen Vardanoviç riyaziyyatçı olsa da tarixçi deyil. Çünki Osmanlı imperiyasında olan Qərbi Ermənistan problemindən danışanda və eyni zamanda Rusları tərifləyəndə elə danışır ki, sanki Rusların o torpaqların türklərə verilməsi ilə heç bir əlaqəsi yoxdur. Sanki Qafqaz və Anadolu sakinlərinin problemlərini həll edən Leninlə Atatürk deyildi. Dünya inqilabının alovunu necə alovlandırma haqqında fikirləşən Lenin, Türkiyəni müttəfiq kimi görməsə də faydalı bir tərəfdaş kimi görürdü. Ona görə də bizim torpaqlarımızı səxavətlə ona verdi. Sovet Rusiyası məhz qərbi Ermənistanla kəmalist Türkiyənin əvəzini ödədi. Bəs kömürdən qərbdə olan bizim qarşımız sürməli torpaqlarımız indi hardadır? İndi şərh etdiyim bu fikirləri Ermənistan prezidenti Argumenti İfakta müsahibəsində deyib. Üstəlik o bu müsahibəni məhz türklərə səxavətlə bağışlanan və həmin ərazilərdə yerləşən Ararat dağının, daha doğrusu Ağrı dağının təsviri fonunda verir. Armen Vardanoviç müsahibədə əminliyini bildirir ki, dövlət verdiyi qərarlara görə təkcə öz vətəndaşları qarşısında deyil, bütün erməni xalqı qarşısında cavabdehdir və bu insanlar sabah çox həssaslıqla suallar verə bilərlər. Bəli, düz deyir. Bu günsə diasporun Ermənistan Respublikasının hazırki hakimiyyətindən xahiş edəcəyi bir şey var. Amerikada gənc daşnaqstunçular Ermənistanın bu ölkədəki səfiri Lilit Makuns qarşısında tələblər irəli sürərək onun vasitəsilə bizim hakim elitanın vicdanına sığınmağa çalışırlar. Məhz bu zirvənin yeganə günahı digər məsələlərlə yanaşı uzun sürən münaqişədə ancaq özünə xeyir axtaran Rusiyadan daha çox erməni pərəst olan qərb dövlətlərinin dəstəyini ala bilməmələrdir. Xüsusilə Türkiyənin Bayraqdar şirkətinin qərbli partnyorlarına qarşı ölümcül silahların istifadə olunacağını göstərmək mümkün idi və bu 2020-ci il müharibəsi başlamazdan əvvəl edilməli idi. Amerika Birləşmiş Ştatları və Böyük Britaniyada yaxşı əlaqələri olan həmin Armen Sarkisyan buna nail ola bilərdi. Ölkəmizin nominal lideri hesab edir ki, bütün bu ölkələr arasında elə biri var ki, onunla münasibətləri müzakirə etmək mənasızdır. Bu, yəqin ki, təxmin etdiyimiz kimi onun fikrincə Rusiyadır. Rusiya düz bir il əvvəl münaqişə bölgəsinə sülh məramlar gətirdi. Amma dünən baş nazir Nikol Paşinyanın başqa bir müsahibəsində istinad etdiyi statistikaya görə Ermənistan bu il ərzində 28 qurban verib. Dünən bizim üçün kədərli sayıla biləcək yeni bir xəbər də yayımlandı ki, su kəmərini təmir edən bir gənc erməni fəhlə Şuşidə, daha doğrusu Şuşada Azərbaycan əsgərləri tərəfindən öldürülüb, daha 3 erməni isə yaralanıb. Bu da Bakının sülhpərvər siyasəti. Əlavə edəcək heç nəyimiz yoxdur. Maraqlıdır, bəs sülh məramlar nə ilə məşğul idilər? Niyə əhalimizin təhlükəsizliyini təmin etməyiblər? Xarici İşlər Naziri Sergey Lavrov dünənki söhbətində Azərbaycanlı həmkarı Ceyhun Bayramovla danışarkən niyə bu mövzuya toxunmadı? Əgər Rusiyanın elə sülh məramları varsa, niyə onların başları üzərindən atəş açmağa və arsa xalqını öldürməyə icazə verirlər? Onda bəlkə biz başqa sülh məramlar haqqında düşünməliyik. Ermənistan prezidenti isə belə düşünmür. O müsahibəsində bildirib ki,
O bu sülh məramlarının Arsaqda əbədi qalmasını istəyir. Hələ nə qədər əsgərimiz və mülki vətəndaşımız ölməlidir. Amma məsələ heç də bunda deyil. Məsələ bizim dövlət başçımızda formal da olsa strateji düşüncənin olmamasıdır. Və burada hətta bir növ siyasi infantilizm də var ki, deyirlər bizi qoruyacaq böyük biri olmalıdır. Ancaq Rusiyanın ətəyinin altından çıxmaqdan qorxuruq deyəsən. Ancaq bu yupka təhlükəsizliyimizə zəmanət verirmi? Yox, Azəri iynələri oradan sərbəst keçir və ermənilərə xəsarət yetirməkdə davam edir.